Yuxu kimi serialı başlayır. Gəl, gəl. Gəl, xoş gəlmişsən. Gəl, sıxılma, gəl. Çox sağ olun. Salam. Salam, salam. Xoş gəlmisiniz. Çox sağ olun, xoş gəldik. Gülüm, Yasəmən apar qonaqlıq otağına, indi mən gəlirəm. Baş üstə Sərvanaz xanım. Başmaq gətirim. Buyurun. Çox sağ olun. Keçin, qonaq otağı buradır. Keçin, əyləşin, indi çay gətirərəm. O şəkli toyumuzun 25 illiyində çəkdirmişik. Burada balaca bir şəkil asılmışdı. Çınar dedi ki, gedək fotostudiyada şəkil çəkdirək. Gedib çəkdirdik. Böyütdüm. Sonra çərçivəyə salıb, öz əlləri ilə astı burada. Ha, gülüm. Çayın yaman gecə olub. Sərvinaz xanım, qonaq gəldiyini bilmirdim, eyvallah, təzə dəmlədim. Ha, deməli, qonaq olmasa biz köhnə dəm içirik. Yox, ay Sərvinaz xanım, Allah hamd olsun, yox. Ay, qızlara bat eləyirəm. Çayı apar eyvana, gələk təmiz havada içək. Baş sizə. Bacım oğlu Bakıdan gəlib. Yanında dostu da var. Oğlum bütün günü onlarlandır. Qoy zəng eləyim, görüm Çınar hardadır. Çınar hardasın? Ha, nə vaxt gələcəksən? Ha? Ha, lap yaxşı, lap yaxşı. Oldu. Çeyləş. Ha, toy demiş. Çınar deyirdi, toy eləmək istəyirsiniz. Nə oldu? Axşının vəziyyəti pisləşdi. Sonra da mən istəmədim. Niyə? Elə belə də dedim ona. Dedim, istəmirəm. Nə vaxt atam bizi bağışlayar? Onda da eləyərik. Nə xoq belə düşünürsən? Hansı valideyn öz evladından imtina eləyər? Qoşulub qaçan bir sən deyilsən ki? Bilirsiniz, Sərvinaz xanım. Bizdə biraz vəziyyət başqa cür oldu. Mən Akşından qoşulub qaçanda nişanlıydım. Hətta qız toyumda olmuşdu. Təsəvvür edirsiniz. Oğlan toyunun günü belə təyin olunmuşdu. Də
dəvətnamələr də paylanmışdı. Mən çağırışına qoşulub qaçdım. Bunların hamısında özümü günahkar bilirəm. Qərar verməyə mən gecikdim. Bax, bir aburçuluq olub ki. Üç çay idi. Oğlan gir bizə qohum muydu? Elə ona görə də güzəştə getdilər. Atam da mənim əvəzimə bacımı verdi. Oh. Mən özüm ağıllı qadın sayırdım. Söz tapmadım, demək. Oh. Çınar da gəldi deyəsən. Birdən gəncə, soyaq olar gedim çeynim əlişəm, atma. Yox, elə 10 dəqiqə olar. Biraz olur Sərvinazla danışdım. Nə əcəb demədi, evdə qonağımız var. Yasəmən xəstəxanaya gəlmişdi. Dedim, kəndə bir yerdə gedək. Biz də Nigarı gətirməliyik. Kəndə gedirik? Hə, Fəxri qonaqlarlandı da. İşin var? Yox, nə iş? Kəndə gediriksə, əvvəlcədən deyərdin, heç məxşinə həyatı salmazdı. Səhv məndə oldu. Əşə, canın sağ olsun. İndi gedirik, yoxsa çayımı içə bilərəm? Yox, heç çayını. Onu da elər. Buy, qızım. Hər vaxtınız xeyir. Kimdən gəldin? Ələskər dayı gətirdi. Özü hanı? Özü tələsirdi, dedi, toyu var. Elə məni düşürtdü, getdi. Salam, xoş gəlmişsiniz. Salam. Nigar. Yasəmən. Yasəmən sizsiz, xoş gəlmişsiniz. Çox sağ ol. Ya Allah! Həh, gedin. Hara gedirsiniz? Kəndə gedirik, kızım. Yasəmən xanımı düşürdəcəyik. Səni də götürməliyik, sən özün gəldin də. Mən gözləyirdiniz, bir Yasəmən xanımla söhbət eləyərdik də. Elə dururdu ya, kızım. Day, Nigar xanım gəldi, mən özüm gedərəm. Yox. Yaxşı olmaz. Gedək. Durun, Sərvinaz xanım. Onda ana niyə gedirik? Ana qalsın da. Qadan alaram. Tək qayıtmayım da qaydanda. Nömrənizi mənə verərsiniz?
Çox sağ olun. Nigar nömrəni alanda iş nə demədim? Özü oradaydı deyə. Tapşıracağım bunu, zəng eləməz. Ağlım bir şey kəsmədi bundan. Niyə ay sərvən? Qoçaq qızıymış. Sabah toy olacaq, bugün qoşulub qaçır. Əri də elə bunun tayıdır. Əgər elə bir şeyə razılıq veribsə, deməli elə o da bunu ağıldadır. Belələri çox təhlükəli olur, Çinar. İki nəslin arasına nifaq salıb, rüsvayçılıq eləyib. O milə sakit danışır, elə bil dünyada bundan yazığı yoxdur. Nəyə gülürsün? Sən canın, sənin kimdənsə də xoşun gəlir, Sərvən. Başa düşmədim. Bu qısaqda fikir dedin indi, bu heç. Bu heç. Bacın oğlu yanında adamla bizə qonaq gəlir. Deyirsən ki, onu evə buraxma, gözündən cin yağır. Neçə katibəm olub, hərəsinə də bir qulp qoymusam. Aşarla. Adam sərrafsan. Tükü-tükdən seçirsən. Yəqin mənim də çatışmayan cəhətlərim çoxdur. Sağ ol, yüzümə vurmursan. Gedək bir-iki kəlmə də belə ulduza de, bu mövzunu bağlayaq. Yox, ulduz gilə nəyə gedirik? Sür gedək. Yaxşı. Çatdıq. Tökülün. Yox, aparıq gəlir. Sizi araq aparıb. Çatmışıq, düşün. Olduq, ha. Tez çoxdur. Həmən belə evə gedənməyəcəm, he. Getsəm, anam məni də anlayacaq. Burada qatıq var. Səndən başqa yoxdur. Mən nə bilim, hə? Geç soruş, getdim yatam. Sən hara gedirsən, hə? Hara gedirsən? Ha? Hara gedirsən? Görün, burada qatıq var. Mən soruşaram, gel, get yıxılıyam. Gedin.
Sərinəz xanım dedi ki, bunun tipdə adı var. Yalancı hamiləlik. Amma qan analizi mənim hisslərimi təsdiqləyə bilər. Hisslərin təsdiqi nə vaxt bilinəcək? Nə bilim, bir həftə, 10 gün. Yəqin ki, mən burada olmayacağım, onda. Hara gedirsən ki? Olmadı da. Sualıma cavab vermədin, hara gedirsən? Çəkim qutarım deyəcəyim. Boynum ağradı, yaxı biraz tez elə də. Buna baxa, pulsuz şəklini çəkirəm, mənə vaxt qoyur. Hörmətli rəssam, mənim şəklimi çəkmək sizin borcunuzdur. Rəssam, sevgilimin şəklini gəl çək. Sevgilim gözəldir, sən də gözəl çək. Nazına çatanda fırçadan əl çək. Qoyanın nazını mən özüm çəkim. Sənin nazını çəkmək mənim borcumdur. Şəklivi yox. Bəli. Dəli? Dəli. Hə, Fazil. Tapdın nə yaxşı? Mən nə vaxt istəsən gələ bilərəm. Lazımdır, laf elə indi çıxam. İndi çıxsam saat 4 uzağı 5-in yarısı olaram şəhərdə. O vaxt gəlsəm görüşə bilərik. Əvvəz salam da, onda nə problem qalır ki? Gəlirəm. Şəhərə girəndə xəbər edəcəm. Hələlik.
olacaq? Mən, Salman. Fazıl deyən adam. Hə. Otur. Eşidirəm. Fazıl dedi bu işi. Səndən yaxşı görən yoxdur. Biri var. Başını yemək lazım. Kimdir? Adı Akşındır. Nə məsələdir? Namus söhbətidir. Nişanlımı qaçırdım. Toya bir həftə qalmış. Hə, Fazıl də demişdi. Haradadır bu? Buradadır. Amma gedir. Xaricə gedir. Mən ehtiyat edirəm. Gərək işimizi qıraqda eləyək. Hara gedir? Qazaxıstana. Nə ilə gedir? Hələ bilmirəm. Ya gəmi ilə, ya təyyarə ilə. Nə vaxt gedir? Bilmirəm da, hələ bilmirəm. Dəqiqləşdirib deyərəm. Olsun. Buna gücün çatar. Çatar. Beyni verərəm. İşi görüb tarandan sonra da qalanını çatdırırım. Sən vaxtı dəqiqləşdir. Beyni hazırla. Qalan iş mənliydi. Getmə də, getmə. Niyə, niyə? Əla işdir, əla sifarişdir, uzun müddətlidir, gəliri də yaxşıdır. İstəmirəm də, gedəsən, istəmirəm. Bəlkə nəsə səbəbi var, demirsən? Yox, nə səbəbi olacaq? Sadəcə olaraq sənə görə narahat oluram. İstəmirəm gedəsən. Yasəmən. Fəxri bu işi mənə təklif eləyəndə bir səndə fikirləşdim. Fikirləşdim ki, münasibətimiz istiləşər. Bir yerdə işləyərik. Gəliri yaxşıdır. Ciddi pulumuz olar. Torpaq alarıq, ev tikərik. Lap elə Nüsrətlə Fəxrin atasını da irəli salarıq. Olur da atanı gətirər bura. Gəlib görər ki, qızının şəraiti var, evi var. Baxma da, atadır. Ürəyi yumuşalar, bəlkə bağışlayar, bizi barışarıq. Bunları mən də bilirəm, Amma sən sağalmamsan axı hələ. Yol uzaqdır. Nə bilim, yaxşın, narahat oluram. Nüsrət gəlir. Gəl, gəl. Gəlmək olar? Olar, olar. Salam, mələkim. Gəl, ələş. Nə inirsiniz? Heç yığışırıq. Akşın, mən təzədən fikirləşdim. Sən tək getmə. Sən də gəlsən? Yox. Maliki də apar. Qoy o da səndən getsin. Özü razıdır. Hə, ağzı nədir, razı olmasın səndə.
Nə deyirsən? Nədir, narazıdır? Narazı deyiləm, mən narahatam. Malik hardan gəldi Alova? Bacım da mənə bağışlasın. Bu əclafı xata girir. Dünən gördüyümüz də onun sir sifətini. Bilirsiniz, nəyə əsəbləşmişdi? Telefonda Çınarın qızından xısınlaşırdı. Görüş yeri təyin eləyirdilər. Gecə əlimlə otağa salıb qapını örtmüşəm. Bir də oyanmışam ki, yoxdur. Bilənmirəm, bunlar harada görüşürlər. Bu hara gedir, qız hara gəlir. Tutamıram da. Bircə onu bilirəm ki, bu işin üstü açılanda dəyənək göydən yığacaq. Etiraz eləmirsən, mən razıyam. Hə, laf yaxşı. Bacım, qabən qanım, zəhmət olmasa bir stəkan çay gətirdə mənə. Baş üstə, bu dəqiqə. Aya, apar onu, qoy biraz oralarda sülənsin, bəlkə buradakı yadından çıxa. Mağarım, qardaş, ayrı əlacım yoxdur, öhdəsindən gələ bilmirəm. Hə, ana. Şam bağında. Nə bilim, qaldım da şoxdan. Gəldim. Elnur. Ay, Elnur. Ay, dur, mən getməliyəm. Anam mən gözləyir, iş yaparacaq. Nə olub? Dur da. Hara gedirik? Ay, dövdətin maşını yoxdur. Hara gedirik? Yoxdur? Yox. Dayan, zəng eləyim. Mən gedirəm, anam mən gözləyir. Buna da zəhç atmır. Gözlə, mən də gəlirəm. Birdən gec gedirəm, təhnəyəcəm. Qabil, salam. Nə tərsən? Vay, Cövdət, salam. Sağ ol, yaxşıyam. Sən nə tərsən? Şükür, salamatlıq. Yaxşı olasam. Narahat eləmədim səni səhər-səhər. Yox, çoxdan durmuşam, danış. Bir işim düşüb, Qabil, sənə. Buyur. Biraz pul lazımdır. Biraz nə qədər? 4-5 dənə. Özümdə var idi. Bir maşın çıxdı. İkisini sifariş eləmişəm, əlimdəkini verdim ora. Ayın axırına kimi düzəldim, qaytarıram. Cövdət, valla pis vaxt da zəng eləmişsən, imkanım yoxdur. Yox demək də yaxşı düşünür. Verə bilərəm, 300, 500.
Sən öl, artığına imkanım çatmır. Ayo, 500 mənmişim, aşır burada. Nə məsələ idi ki? Heç nə, bir iş çıxmışdı, maya lazım idi. Bağışda da, Cövdət, sən öl, olsa yox deməzdin. Ayo, güya bilmirəm, mən yox deyən oğlana zəng eləmərəm, axı başa düşürəm səni. Yaxşı, sağ ol, oldu. Sağ ol. Haradan tap? Cümlən istəyəm. Sabahınız xeyir. Sabahın xeyir. Bir gec sənə vaxt gələsin. Uşaqlarla idim da yana. Başa düşürəm. Amma axşam evə gəlmək lazımdır. Salam xala. Salam. Getmisən işə bə? Səhər yeməyi yemirsiniz. Yox, sən zəng eləyin şimdi, durduq gəldik. Hı, səsin nə hissələrdin? Yox, gəl oturduq ki, yemək ye. 5 dəqiqənin işin olmaz. Gəl eləsin. Ata çoxdan gedir. Biraz olur. Qalxım, əynimi dəyişim, gəlin. Hı, yaxşı. Cəmil hanı? Cəmil yox, ayxal. Cövdət. Hə, Cövdət. Bu görüm, haradadır? Gecə sizlə döyürdüm. Bir yerdəydik. Səhər oyundan da gördük. Yoxdur, bilmirik, hara gedir. Cəkardasan. Hara gedirsən? Əli yox, biz xalam gilə gəlmişik. Qadirca yetmə, gəl bura. Sizə də çəsizim. Hı, yaxşı. Buralarda deyə xala, deyə çıxdım dağlara gəlcəm, nə bilmirəm, haradayım. Geri qayıdırım. Yox, ham aşağıdadır. Nə deyirdin? Vacib söhbətim var, evdən çıxa bilərsən, gəlim rayona görüşək. Nə söhbətidir ki? Yox, üzbəüz danışaq da vacibdir. Çıxa bilərsən. Yaxşı. Saat neçədə? 11-ə işləmişdə, anam çıxsın evdən. Birazdan çıxaram. Yaxşı, onda mən gəlirəm rayona. Yaxşı, birazdan çıxaram, çıxanda xəbər eləyəcəm. Oldu. Getdik. Gəl bir tikə yeməyi gedirəm. İştaham yoxdur, qaydında yeyərəm. Gəl. Yaxşı. Ana. Ay can. Müəllimə zəng eləmişdi kursda. Dedi ki, əlavə dərs salıblar. Gedim. Gedə, niyə getmirsən? Laf yaxşı. Salam, niyə? Buradan birbaşa evə qayıdarsan. Onsuz da evə qayıdıram da. Yox, ləngimə, tez qayıd. Elnur zəng elədi, o gədəni bizə çağırdı. Cəmildir, nədir? Ondan gözüm su içmir. Bacın evdədir, tək qoyma. Elnur evdədir də. Elnur da elə onun tayıdır. Bacım oğlu olanda nə olar? O da bir ağlın yiyəsi də öl. Mənim deməyəm yaxşı düşmür. Sən Elnura tapşır, onu bir də bizə gətirməsin. Onda gərək Elnur da gəlməsin. Gəlməsin? Özü gəlir, xoş gəlir. Da yanına da birini salıb nəyə gətirir? Tanımırıq, bilmirik kimdir, nəçədir. Okey, boss. Nə adam kimi danış. Onlara qoşulanın danışığını da itirmirsən. Axşam da evə gəl. Baş üstə.
Hə, Davud. Sən o sevinmişdim, elə bildim, tapdım. Hə, yaxşı. Gedirsən bizə də xəbər elə də, bir yerdə gedərdik. Yemək yeyirsən? Yox, yemişəm. Abi. Yenəm yolda. Əsələ bir... Dilxor görsən sən. Yox, dilxor deyiləm. Yuxusuzam. Gecəni yatanmadım, mən də yuxum tökülür. Fəxri hanım. Xalamı şəfarda. Gedək katecədə, hə? Gəlsin, gedədik də. İstəyirsən 5-10 dəqiqə uzan, gözünün açısına. Əyv, yaxşıdır. Ə, nə yaxşıdır? Gülü! Ay, Gülü! Fəxri gec gələr. Bilmirə. Gülü! Buyurun. İçəridə yer elə, Cövdət 5-10 dəqiqə uzansın. Yuxsuzdur. Baş üstə. Dur, dur, get, get, biləksin. Fəxri gələn kimi mənə oyaq. Enter. Gedirəm, anaya demişəm, bilir. Hə? Yaxşı yoldadın, anı, yaxşı. Nicar, sən niyə mənə danışdın sən? Çünki sən agentsən. Şəkil çəkən agent. Thank you.
pulu hara qoyaq? Sənin kartına yoxsa Akşinin? Yox, Akşinlə danışdıq. Qərara gəldik ki, pulu mənim kartıma qoyuruq. Mütəmadə əlaqə saxlayacağım. İndi hara lazımdır, nə qədər lazımdır, buradan özüm götürəcəm. Maşallah, yaxşı başlayıbsan, ha. Sən Muradla nə vaxt danışdın? Dünən danışdıq. Murad kimdir? Bib oğlu. Dedi, dəqiqləşdirim, sağ xəbər verəcəm. O da bir gün ananı işə düşürüb evə qayıdanda zəng elədi ki, hər şey hazırdır. Gəlməli adam kimisə göndər gəlsin. Əlap, yaxşı. Nə vaxta planlaşdırırsınız getməyə? İnşallah sabah. İnternetdə baxdıq, saytda bilet bir sabahdır, bir də bir həftədən sonra. Biz də qərara gəldik ki, elə sabah geçsin. Vaxt tani etirik ki, sabah aparıb limandan yola salıb tala qayıdacaq. Hə, gəmi ilə getmək istəyirsiniz? Bəli. Törünü niyə yola salmışsın ki? Özüm istədiyim səhhətimə görə. Həm də belə fikirləşdik ki, gəmi ilə hamısından yaxşıdır. Təyyarə yüksəkdir, təzyiq zad olacaqdır. Hələ də gözümdə uşaqsan, amma böyüyübsən. Sevindim. O bir dənə bu iş düzəlsin, ata. Beynimdə bir dənə ideya var. Onu eşidəndə ta da sevinəsdir. İnşallah. Yaxşı, xeyirli uğur olsun. Gedin. Bitdik. Sağ ol. Onda belli et, hə? Sabah səhər tezlərindən çıxaq, 5-6-da. Gidək vaxtında sataq. Hə, olar, mən də malikə deyərim ki, hazırlaşsın. Nə malik? Mən müsaadə demişəm ki, malik mənimlə bir yerdə getsin də, ki, tək gedməyim. Uzaq yoldur. Onun xərcləri mənə aiddir, hə? Ümumi hesaba qatışmır. Yox, puluna görə demirəm. Onda o da gedirsə, mən sizi aparmıram, özünüz gedin. Hə, nə olar ki? Fəxri Akşini xaricə göndərir. Akşin kimdir? Yasəmənin yoldaşı? Hə. Niyə? İstixananıza işə salır. Ona görə də Akşin gedir Qazaxıstana. Oradan nə salacaq? Aha. Nigar. Hə. Qaçarsan mənlə? Qaçmaq? Hə. Bəs deyirsən, Akşindən gedirsin. Elə yox da. Sən özün get. Mən yolda Akşinə deyərəm ki, bu qız Nigardır. Bəs sonra? Sonra heç nədir. Yolda Akşin səni təyyarədən düşürəsi deyil, gəmidən düşürəsi deyil. Nə deyəcək ki? Həm də ki, o da yası məni qaçırdı, bax. Bizi başa düşər. Sənin danışdığın nağıl deyir, Malik. Niyə? Qazaxıstanda hansı şəhərə gedirsiniz? Nə? Şəhərin adı nədir? Aktau. Malik, bibim oğlu şəhərdə yaşayır. Xəbərin var? Bilirəm. Edə onun yanına gedirik. Sən başı xarabdır deyəsən. Sən mən hara qaçırdırsan bibim oğlu gilə? Qaçmağa razı deyilsən. Qaçaram, amma ora yox da. Nigar, Azərbaycanda hara qaçsaq, atan gir bizi tapacaq. Başa düşürsən? Gedək, qaçaq. Amma ora yox. Bəs hara? Sağ salamat gedin, gəlin Malik. Sonra danışarıq da bu haqda. Yaxşı. Malik. Ayca.
Cövdət! Ay Cövdət! Cəki! Dur! Fəxri zəng eləmişdi, gəlir. Sağ olun, Cövdət. Bir saada yaxın yatdın da, bəsindir, dur. Haradadır bunlar? O oğlan yatırdı. Elnur da çıxdı onu oyatmağa. Yatırdı? Bəli. Süfrəni burada hazırlayayım. Yox, heç gedirik. Elə? Özləri də gəldi. Həb, buna vaxtın yatmağıdır. Gecə yuxum gəlmədi nəsə, yatanmadım. Ona görə səhərə yaxın çıxdım, biraz dağda dərədə gəzdim. Ara otursan. Dur gedək. Bir həftə boşam, fikirləşə görək başımızı nə ilə qatırıq. Gözdə bir yuxum dağ olsun da. İstixana işlədən oğlan. Nə oldu? Başını bıraxdın? Başını bıraxdın nədir? Səhər-səhər bir boğulu zəng eləyib onunla danışmışam. Getdim kişi ilə görüşdük. Akşi ilə razılaşdım. Sən bax, yola sarılam. Ey Allah! Nəyəyik? Nəyə bilərik bugün? Nə deyirsiz eləyək? Gedək balığa. Balıq tutmağa. Balıq? Həbbəki ova gedək. Gedək, Cəki. Nə ilə gedir? Nənə ilə gedirlər. Tüfəklə lan, ha? Ova nə ilə gedirlər? Yox, onu demirəm. Akşını deyirəm, yəni... Nə yaxşı bilet tapa bildiniz? Haradan uçur? Sən aparsan aeroporta. Hə, yox, özləri gedir. Gəmi ilə gedirlər. Özləri kimdə? Arvad, arvad da gedir. Gic-gic nə danışsan? Arvadın orada nə işi var? İş dalı ilə gedir, Nüsrətin qardaşı ilə gedir. Nə deyirsiniz? Gedək ova. Hə, Cəki. Biri gün geçsək olar. Biri gün? Hə, bayaq evdən zəng eləmişdilər. Kişi biraz ağrıyır. Gedim, dəyim, gəlim. Biri gün buradayam. Öyüşün, nə olur? Nə vaxt gedirsən? Görə elə indi çıxım. Sən nə vaxt qayıtsın? Dedim də, bir günlük. Gedim dəyim, birisi gün buradayım. Sən mənim canım, ehtiyatlı ol. Nədən? Teymur əminlə belə qədərə gəldik ki, sənə deməyək. O qəzi ədə qorxu gəlirdi. Dedi ki, aparım səni dəniz qırağına. Ayıb çıxmaq istəyib. Nə vaxt dedi? Sən polis olanda. Qələt eləyir qəzi kimdir. Yalandan xox gəlir. Buran oğlan mənim özümə aparar da, sənə ne deyir? Sən canı onun gözünə görsən. Dedim, qələt edir də, mən də dedim, görəsən nə deyir? Siz danışdıq. Nə olur? Nə danışırız? Sən canını sağlığı, heç nə, məndən borcu istəyir, imkan varsa buna 5-10 manat verərsən. De, sağ olun, mən getdim, hələ əlik. Həki aldığına nəyə quruyub qalıbsan? Bəlkə saniyə gedək. Salman, salam qardaş. Sən haradasan, mən gəlirəm, ha.
Ala yel kimi yə çatdırıram özümü. Qulaq as, peh də hazırdır. Hazırlaş, sabah yola düşürsən. Gəlim, ətraflı danışarıq. Oldu. Royal çatdım. Hə, gəl. Sən belə elə. Telefonunu da götür. Lupanı da. Hədi, qızılız adı nə ilə yoxdur, sən onu deyirəm. Hə, ay sağ ol. Onu da götür, gəl. Gəl, deyəcəm. Bir dənə bax gör, bunun qiyməti nədir? Nətər olduğumu ondan sonra deyirəm. Şəməni dəfə də gətirmədi. Onunla bax da. Hə. Işığı yandır. Işığı hazırdır. Aa, bu təmiz mi oldu? Bal şeydi ya. Qiyməti? Qiyməti... Onlar da bir 30 min belindədir. De sən. Sən? Nə gözəl lupan var ya bizdən. Sən içəyidik bəlkə. Yox, satdıqdır. Bu nədir? Real, bunu qeydirməsini düzəldə bilərsən. Qeydirməsini? Hə, olar. Neçə olar o? Neçə deyəndə ki, baxır da 2 minə, 3 minə, 5 minə. 3 minli eləmək olar? Hə, olar. Nə vaxta hazır olar? Nə vaxta? Bir həftə necədir? Amma sözülməsin, ha, birim birə. Yox, narahat olma. Arxayın ol. Sən bunun qaşında gələcəksən ya qızılında? Hər ikisində, qaşında da qızılında. Oğulsa, onda başlayacaq. Yaxşı. Dərəl, mən bir 3000 borc verə bilərsən. Onsuz səndə də. 3 bu, 3 də borc. Bir həftəyə mən onu hazır eləyirəm, ha? Olsun, bir həftəyə 6000-i bir gətirirəm. Dəqiq. Olsun, gözlərini getirib gələm. Bir stəkan çatladı. Bir stəkan çatladı? Yox, stəkan çatlamayıb. Nəsə qulağıma səs gəldi.
gəlmədin? Yox. Gülməyi, vallahi eşitdim. Elə bir qulağımın dibində çatladı. Sənin qulağın səsə düşüb əzim. Səksəkəlisən ona görə. Xeyr olsun. Əlbəttə ki, axırı xeyr olmalıdır inşallah. Yol üstündə sən nəsə danışmaq istəmirəm. Axşam bəlkə getməyəsən. Sən nədən narahat səni? Bilmirəm. Yuxumu qarışdırdım, toyu təxirə saldıq. İndi də heç nə olmayıb. Heç yuxu da görməm sənə. Qulağın səsə düşüb. Əlamətlərə inanmayan xanım. Bax, keçən səfər getdin, başımıza elə hadisə gəldi. İndi də bilmirəm, bilmirəm, nəsə narahatam. Mən səhv elədim. Gərək səni də özümdən aparardım. Gərək səni də bilet alardım. Yaxşı, nəysə. Sən oradan mənim gödəkçəmi ver pasportdan. İnşallah gələn dəfə bir yerdə gedərik. Akşin! Akşin! Gəldim. Gəl, çıx da. Necəsən? Sağ ol, sən necəsən? Salam Yasəmən bacı, necəsiniz? Sağ ol, sağ ol. Çox sağ ol. Buna rahat olmayan şey qaydasındadır. Çatanda xəbər edəcəyim. Sağ ol, Yasəmən bacı. Thank you.
Yasəmən, ay qız, gəl evə. Mesaj oxumağın indiyə qalı. Salam, ay Fəridə. Mesaj oxumurdum, Akşın şəkil göndərib, ona baxırdım. Nə şəkil? Öz şəkilini. Akşın haradadır ki, şəkil göndərir? Qazaxıstana gedib də, işi ilə əlaqədar. Elə ona görə ürəyim sıxılırdı evdə, dedim gəlim sizə. Əcəb eləmsən, gəl, gəl keç evə. Amma Fəridə, nəsə ürəyim sıxılır, narahatam. Niyə, nə olub ki? Elə bil nəsə olacaq, Ay qız, yekə qıçsan, bəd gətirmə, gəl, gəl. Dedim, özünə də dedim, dedim getmə. Sözümə məhəl qoymadı. Kəş bizimki də işdalıca gedərdi. Buradan oyadıram, gedir o tərəfdə yatır. Ay qız, kişi işdalınca gedər. Fikir eləmə. İnşallah, yaxşı olar, qaydar. Gəl, gəl keç evə. Bax, bilirsən ki, təyyarə göydə uçur, gəmi suda üzür. Televizorda baxmışam, kinolarda görmüşəm. Amma adam özü görəndə dəhşətə gəlir. Nə dəhşətə gəlsən? Akşin, gör nə boydadır. Bu boyda dəmir suda batmır. Əkşi, uşaq-uşaq danışma. Sən məktəbdə fizika keçməmsən? Keçmişəm, qanunu da bilirəm. Amma indi baxmada, adam özü görəndə başqa cür təsir edir. Olmaya qorxursan? Nə dedin? Deyirəm, sən deyəsən qorxursan. Ada yox, qorxmaq nədir? Bu boyda şeyin içində qorxmaq olar. Burada adam azar. Yaxşı, gəl otur. Arzuğun var, bəlkə yeməyi ye. Akşin. İndi altımızda bilirsən nə qədər balıq üzür. Ha?
Sən xoşdursan deyə kəkliyi ot da attım çaya. Nə attın? Kəkliyi otu da, çaya kəkliyi otu attım, onu deyirəm. Hə, sağ ol. Cövdet Gazanfer'i görmem sen. Ne Gazanfer? Meryem'in oğlu. Gazi değilsin, ne değilsin? Ha. Yok, görmemişim. Hiç Meryem'den de bir ses semiri yoktu. Yok ya, bilmem. O sohbet noktalandı. Daha onların səsi çətin çıxar. Bəs onda fikri görsərsən. Sizi fikirləşirəm də, abiləm. Evdə tək kişi xeylağı. Çətindir də, çətindir. Yəni? Rayona gedəndə Ləmana mən dedim ki, get atanın yanında ol. Əm oğlunuzun qulluğunda dayanan var, amma sizə çətindir də, çətindir. Sözün iki başlı ol da. Yox, ya, biləmək. Mən heç elə şeyə eyham vurmağa cəsarət eləmirəm. Tək övlad olmasaydım, təklif eləyərdim ki, gələk sizdə yaşayaq. Amma elə belə baxanda, Ləman da tək övlad kimi bir şeydir. Kimi yox, elə elədi. Mən sənin şəxsində bir oğul qazanmışam deyə bilərəm. Və Cövdət, sağlığımda istəyirəm sənə bir vəsiyyət edeyim. Buyurun, abim. Mən bu dünyaya gözümü yumanda o birini üstümə bıraq. Bunu səndən xahiş edir. Allah ömrünüzü uzun eləsin, abiləmi. Mən sözün açığı demək istəyirdim ki, o da kimsəsizin biri deyil. Bəlkə qəbul eləyəsiniz. Da belə deyirsinizsə, onda heç o söhbətin üstünə qayıtmağın mənası yoxdur. Cövdət olmaz. Mən onu kəsib atmışam. Gəlmişdi. Gəlmişdi. Yasəman. Mən onu evə bıraxmadım. Qapıdan qovdum, getdim. Özə heç kəs bilmir. Bir sən bilirsən.
burada heç kəsə demə. Mən onu kəsib atmışam. Çayını iç. Soyunmasın. Abiləm, icazə verin üzünüzdən öpün. Malik. Hə? Deyirəm, gedib bir tikə çörəyi yeyək. Yıxılaq yataq. Bərk gedir, yaxşı. Başa düşürsən, mən təsəvvür elədiyimdən də sürətlə gedir. Sən deyirsən, vurulmuşsan abi gəmiyə. Sən zarafat edə. Bilsəydim ki, belə maraqlıdır. Elə məktəbi bitirəndə gəlib girərdim dənizçiliyə. Olarsan inşallah, olarsan. Gə, gedək. Dayan da, axşı. Bir də nə bilim, nə vaxt minəcəm gəmiyə. Qoy, biraz da baxım da. Görəsən, bu nə qədər suyun altındadır, hə? Əkşi, sabah bütün gün ayaq üstə olacaq. Sonra girərsən, internetdə baxarsan, maraqlanarsan. Gəl, gedək. Özü hava da soyuqdur, soyuq deyərsən. Gəl. Doğrudan çox maraqlıdır. Mənim aclığım yoxdur, Əkşi. Sən get, yedək. Gedək olmasa, mənim gödəkçəmi götür, soyuq olar sənə. Əkşi, vallahi şükür. Sən sözə baxmırsan, hə? Dedim ki, gedim.